Oğrular "Just Do It" şüarını tamamilə yeni bir səviyyəyə qaldırdılar. Martin Şerif İdarəsinin bu həftə etdiyi açıqlamaya görə maskalı soyğunçular Florida ştatında bir ticarət mərkəzinin beton örtüyündə deşik açaraq içəri düşüb və 400-500 cüt Nike və New Balance markalı idman ayaqqabısını oğurlamıblar. Rəsmi şəxslərin məlumatına əsasən soyğun çərşənbə axşamı gecə yarısı ilə səhər saat 8 arasında Jensen sahilindəki Treasure Coast ticarət mərkəzində yerləşən bir Champs Sporting Goods mağazasının arxa anbar hissəsində baş verib. Martin Şerif İdarəsi sosial media paylaşımında dedi: "Kral zinətdaşları deyil, amma aydındır ki, bu ayaqqabı oğruları da cinayətlərinə eyni qədər vaxt və səy sərf ediblər. Oğurlanmış məhsullar bağlanıb, işarələnib, damdan aşağı atılıb və qaçmaq üçün istifadə edilən nəqliyyat vasitəsinə yüklənib. Gördüyünüz kimi, bəzi mallar tələsik arxada qalıb." Şerif İdarəsinin məlumatına görə, oğurlanmış məhsulların dəyəri 40,000 ilə 50,000 ABŞ dolları arasında qiymətləndirilir və damdakı deşiyi bərpa etmək isə təxminən 10,000 dollar başa gələcək.